Yəni ki, oxudunuz da, siz də oxudunuz, mən də oxudum. Nəyi tapa bilmirlər həkimlər? Atırlar sinirin üzərinə. Doktor, sinir mənşəli, mədə bağırsaq pozuntuları hansılar var? Çox var. Yəni burada sayarıq indi. Bununla bağlı bir izləyicimizin də belə bir kommenti var ki, həkimlər nəyi tapa bilməyəndə sinirin boynuna atırlar, sonra deyirlər mənlik deyil. Mənlik deyil, yox. Elə bizlik olmağına bizlikdir. O sinirlə bağlı biz də mağaza yazırıq. Sinir bildiyimiz ki də iki yerdə yoxdur sinir. Bir tükümüzdə yoxdur sinir, bir də dırnağımızda sinir yoxdur. Qalan bütün vücudumuzun hər yerində sinir var. Və bu sinir xəstəliyi də əgər insanlarımız indiki dövrdə çox həssas olublar, çox stresli olublar, çox gərgin vəziyyətdə olublar. Bu vəziyyət bütün orqanları zədələyir. Təbii ki, mədə-bağırsaq sisteminin orqanlarında zədələyir. Bu mədənin işinə də maneçilik törədəcək, qida borusunun işinə maneçilik törədəcək, sfinkterlərin yığılıb açılmasına maneçilik törədəcək, vəzlərin hormon, şirə ifrazı etməsinə maneçilik törədəcək, hərəkətliyin vaxtında yığılmasına, vaxtında boşalmasına maneçilik törədəcək və bunun fəsadı olaraq da xəstələrdə müxtəlif şikayətlər özünü göstərə bilər. Ağrı da ola bilər, kök də ola bilər, yanma da ola bilər, qıcqırma da ola bilər, ishal, qəbizlik də ola bilər. Yəni sinir deyə bilməz də mənlik deyil. Yəni biz əlbəttə ki, bunu ilk addımda biz sinirin üstünə ata bilmərik. Təbii ki, ilk olaraq hansı nahiyədən şikayət varsa, ona uyğun müayinədən keçməlidir. Təbii, mən orqanik olaraq görürəm ki, mədə sağlamdır. Endoskopiya sırasında görürəm ki, mədə sağlamdır. Yəni, burada durub aylarla qastrit müalicə eləməyinin bir mənası yoxdur. Burada təbii ki, bir sakitləşdirici, sinirə, həmin mədəyə gələn sinirin oyanıqlığını aşağı salacaq bir sakitləşdirici preparat verməliyəm. Mütləq şəkildə sinirlə əlaqəsi çoxdur. Ona görə bəzən biz özümüz yazırıq, bəzən nervopatoloqa göndəririk ki, bu pasiyentimizin artıq vəziyyətinə uyğun olaraq bir sakitləşdirici preparatlar qəbul eləsinlər.